Böyük qaz ehtiyatına malik olduğu proqnozlaşdırılan Kırım sahillərində ciddi tədqiqatlara başlanılacaq. Məlumatı Rusiya Elmlər Akademiyasının rəhbəri Aleksandr Sergeyev açıqlar. Biz Kırım şelfinin işlənməsi məsələsini ortaya qoymaq istəyirik. Aparılan tədqiqatlar onu göstərir ki, orada kifayət qədər böyük təbii qaz ehtiyatı vardır, deyə o, RIA Novosti agentliyinə bildirib. Hazırda Kırım yarımadasında səfərdə olan Sergeyev Kırımın Çernomoriy neft-qaz hasilat şirkətinin rəsmiləri ilə görüşməyi planlaşdırır. Elmlər Akademiyasının rəhbəri bu ərazidə ehtiyatın olmasına çox inandığını və Kırım rəhbərliyinin də kəşfiyyata dəstək göstərəcəyinə ümid etdiyini bildirib.